Bahtiyar. Görkem ol Bahtiyar. Sabırlı ol. Tərəfinin təqdimatı əsasında Bəxtiyar Hacıyevin həbs müddəti bir ay uzadıldı, iyul ayının 28-nə qədər. Bildiyiniz kimi bir müddət əvvəl yeni ittihamlar ona irəli sürmüşdü. Həmin o maddələr üzrə, yeni ittihamlar üzrə uzatma. Və bugünkü məhkəmə, Xətai rayon məhkəməsi təmin etdi ittiham tərəfinin təqdimatı. Məhkəmədə təbii ki, Bəxtiyar Hacıyev özünü təqsirli hesab etmir və bu ittihamları əsasız və qondarma hesab edir və təbii ki, hesab edir ki, siyasi sifariş əsasında da onun həbsi və həbs müddətinin uzadılması da qanunsuz hesab edirik. Onlarının, dostunun və özünün kirayə qaldığı mənzildə axtarışla bağlı məlumatı var. O mənfi, yəni buna münasibət göstərir. Yəni bildiyimiz qədər də yəni ona aid olmayan, digər şəxslərə aid olan texniki vasitələr də götürülüb, qohumlarına aid olan texniki vasitələr və onlar hələ də istintaq orqanı tərəfindən geri qaytarılıb. Şəraiti normaldır, səhhəti psixoloji olaraq yaxşı deyil, çox gərgindir. Yəni bütün bu proseslər ona kifayət qədər neqativ təsir göstərir. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub bildirimləri açmağı unutmayın.